layihədə təqdim olunan dəyişikliyə əsasən mobil cihazlarının qeydiyyatının aparılmasının hüquqi əsasları müəyyən edilir. Qeydiyyatın aparılmasından yayınmaq məqsədi ilə mobil cihazın e-mail nömrəsinin dəyişdirilməsi və ya sürətinin köçülməsi, habelə e-mail nömrələri mobil cihazların qeydiyyat sisteminin qara səhifəsində olan mobil cihazlara mobil operator tərəfindən telekommunikasiya xidmətlərinin göstərilməsi qadağan edilir. Qeyd etmək istəyirəm ki, e-mail nömrə mobil cihazları üçün tək və bənzərsiz olaraq təsis edilmiş beynəlxalq identifikasiyanın eyniləşdirməni yanı göstərən 15 rəqəmdən ibarət nömrədir. E-mail nömrə GSM Asosiasiyası tərəfindən təyin edilir və yalnız mobil cihaz istehsalçısı olan şirkətlərə ayrılır. Məlumat üçün deyim ki, Azərbaycanda mobil telefonlarının e-mail kodlarının istehlakçı zavodunun verdiyi unikal kod qeydiyyatı sistemi 2013-cü ilin mayının 1-dən fəaliyyət göstərir. Həmin tarixdən etibarən ölkə ərazisinə vətəndaşlar tərəfindən şəxsi istifadə üçün gətirilən mobil telefonları 30 gün ərzində qeydiyyatdan keçirmək tələb olunur. Bu qaydalar Azərbaycana gələn turist və qonaqlara şamil edilmir. Onların mobil telefonlarına roaming xidməti göstərilir. İnzibatı Xətalan Məcələsinə təklif olunan dəyişikliyə əsasən, həmçin mobil cihazın qeydiyyatı aparılmasında yayınmaq məqsədili mobil cihazın e-mail nömrəsinin dəyişdirilməsinə və ya sürətinin köçülməsinə görə inzibatı məsuliyyət və cərimələr nəzərdə tutulur.